Türkiyə-Ermənistan sərhədinin Marqara-Alican keçid qapısı martın 21-də 10 günlük açılıb. Bu, Ermənistandan Suriyaya humanitar yardım göndərmək üçün edilib. Azərbaycanın hökumətyönlü mediası bu qərara görə Türkiyəni tənqid edib. Yazılarda Ermənistanın Zəngəzur dəhlizinə qarşı çıxdığı iddia olunub və buna görə də Türkiyənin Ermənistanla sərhəddini açmamalı olduğu fikri irəli sürülüb. Azərbaycan mediasında gedən iddialardan biri də sərhəddin Azərbaycanla razılaşdırılmadan açılması olub. Türkiyənin Kommunikasiya Nazirliyinin nəzdində olan Dezinformasiyalarla Mübarizə Mərkəzi isə iddianı yalanlayıb. Mərkəz bildirib ki, Ermənistanın Suriyaya humanitar yardım göndərmək istəyi barədə hələ fevral ayında Azərbaycanın Türkiyədəki səfiri Rəşad Məmmədov və Azərbaycan prezidentinin köməkçisi Hikmət Hacıyev məlumatlandırılıb. Siyasi şərhçilər hakimiyyətyönlü medianın tənqidinin səbəbləri barədə fikirlərini Toplum TV ilə bölüşüb. Aliyə Yaqublu deyir ki, 2008-ci ildə o vaxtki Türkiyə hakimiyyətinin Ermənistanla münasibətləri normallaşdırmaq cəhdləri, həmçinin Prezident Abdullah Gülün Ermənistana səfər etməsi də Azərbaycan hakimiyyəti tərəfindən mənfi qarşılanmışdı. Sitat. Amma artıq işğal faktı aradan qalxıb, Azərbaycan öz ərazi bütövlüyünü bərpa edib. İndiki reallıq Türkiyəyə imkan verir ki, bu məsələdə indiyə qədər arxa planda saxladığı geosiyasi maraqlarını önə çıxarsın. Türkiyə-Ermənistan sərhəddinin müvəqqəti açılması xəbərinə Azərbaycandakı hökumətyönlü medianın tənqidi münasibətindən bəlli olur ki, hakimiyyət Türkiyə ilə Ermənistanın yaxınlaşmasını hələ də mənfi hal hesab edir. O qeyd edib. Şücaət Əhmədzadəyə görə Azərbaycanın qeyri-rəsmi mövqeyi budur ki, Azərbaycan-Ermənistan arasında son razılaşma olmadığı müddətdə Türkiyə Ermənistanla sərhədlərini açmasın. Əks halda Ermənistanla Türkiyənin arasında razılaşmanın olması Ermənistanın əlini möhkəmlədə bilər. Sitat. Günün sonunda Ermənistan üçün Türkiyə ilə normallaşmanın gətirəcəyi siyasi-iqtisadi dividendlər Azərbaycanla normallaşmadan daha çoxdur. Ona görə Azərbaycan çalışır ki, Türkiyə maksimum dərəcədə bu məsələləri Bakı ilə koordinasiya etsin. Türkiyə bu ümumi çərçivədən çıxmır və çalışır ki, Bakını çox da narazı salmasın. Ancaq digər tərəfdən də başa düşülür ki, Ermənistanla normallaşma ona Cənubi Qafqazda çox geniş imkanlar açacaq. Bir növ, Türkiyə dilemma qarşısındadır. Öz müttəfiqinin istəklərini prioritetləşdirsin, yoxsa özünün daha böyük regional istəklərini, hələ ki, Ankara hər ikisindən biraz etməyə çalışır, Şücaət Əhmədzadə deyir. Ermənistan, Azərbaycan-Türkiyə münasibətlərində önəmli və gündəmdə olan əsas faktorlardan biridir. Türkiyə Ermənistanla quru sərhəddini 1993-cü ildə Kəlbəcərin işğalına cavab olaraq bağlayıb və diplomatik əlaqələrini kəsib. İkinci Qarabağ müharibəsindən sonra Türkiyə və Ermənistan arasında münasibətlərin normallaşması gündəmə gəlib. Amma hələ ki, bu baş verməyib.